Assalamu alaykum, kanalımıza hürmetli abonacılar ve aziz yurttaşlar. Birinci rolümüz de Ürgen Şehir'de Şol Kamatalı'nın yanında hem Daritalam yakın yerde yerleşken 5 kavatlı binanın 5. kavatında 2 kanalı 50 kvadratmetre bulan yenge domdeyi kvartira bilen ve təfsil brianchetten görüb danışıb ötəmiz aziz yurttaşlar. Orientallar için türadan bulsak yine bir yanında Baxmal Group. Şol Kamatalı. Evvelce Şol Kamatalı Group. Yine aziz yurttaşlar yine. Yolam yakın yerde yerleşken. Mesasına man gel yok şu yenge doğumlarımızda 5. kavatta 5 kavatlarının 5. kavatında Eldirana minin valla oyunda oyuncakları az yurttaşlar atsızlarına minin çırayla kılıp koyduklar visitkeler amba maşın koyardan parkovkeleri ayak dilerin steşkeler bulan doğumlarımız hem çırayla doğumlarla hem mire onaylı yerde bir anımızda Ray Center Bazar, Şol Kamatal, Darital, Urdu Üniversiteti Brian Drive'imizde Olimpiyat Stadion hürmetli amaçlar. Mesela gap buluşum mükemmel. Su, süet, gazdan, transporttan, bakça, mektepte mamas yok. Kanı yetkese. He, hürmetli abonacılar. Yine bu nesene ait ödemiz. Doğumuzda kalasanız nar içip ola. Kalasanız hiç. Kredisi bak. Kreditini devam ettirip gitemem deseniz lerem boladı. Brezilya 2 milyon kredit kalgan. He, devam ettiremem deseniz ayına 2 milyon 300 milyondan töle butırt da gelle. Xalan, üslubda asanızla boladı. Xalan, kreditin devam etdirəsində xalasanız nariçi pula bəkləb asanızlara boladı. Qanı yetkəsə və təfsir görüb danışıb ötəmiz kvartiramız bilən. Hürmətli abonacılar, 5-ci kvartam yetib gəldik. Podezlərəm akuratını remont bulan. Yəni, gəlir işlərimizə həm əcaib zamanı dəmir işlərdən. Bismillahirrahmanirrahim. Girəmizə girgəndən koridor, cayı, ayaq tillərimiz, laminat pol və də yəni akvaridatorları bal. Divarlarda natolni fonda, doğrumuzda spalni cay, onda bir anda zalı, bir anda sanuziyel ki aşxanamızı caylaşkan. İşləri emməsi MDF eşlədən. Brançetdən bu əvəmiz danışdıra bilən. Birimiz spalnisi. Birimiz 260'a 6 metrlə bayız yurttaşla. Birimiz sonradırgan ayaq teyli laminat pol, divarlarda natolni fonda, aynalara, plastik şamlarına, padagoniklə qoyulan akvaridatorları bax. Hürmətli abonacılar, bir də şikafımız ayaq teyli giləmlə bu pərdələrimiz həm qaladı. Alınadan vəcə quru kir maşin, televizor qaladın iki alınadı. Qan həm vəcə qaladı. Ayaq teyli giləmləri, pərdələri boyunu qaladı. Bir də kondisionerlər həm bayılan, kondisionerlər həm qaladı. Birimiz isə 3-10'a 5-60 əzmiyyədə şişən prinsiplarına atılgan ayaq teyli laminat pol bərdəli asılgan ilə bir de işkandisiyonuz ilə qadı aynaları birini ilə plastik şamlarından padagoniklərəcə qoyuqalla akvaradiyatorları bağ ayaq teylərə giləmlə döşərgə ilə bir de tezor mestas tezor alınadı bir de bir yanımıza sanım ziyeli bir deneyin Wi-Fi'lar var iken işe tuttu zirttaşla internetten maması yok. Ayak teyler kafirin sanım ziyerine divaladan boylu kafir dimak hocayları ba vanlara tazı ile ümidazlara haza bir de kir maşin aladı su o filtren koygana geldiğini şöyle bir de durdu. Bir yanımıza ise aşkhanası. Aşkhanamızdan pişkinemez. Ayak teyler laminat bol. Birinci sorun atılırken akvaridatorlar bağ, aynalar plastik şamlarla akvaridatorlara koyulgan, əcayipindən koyulgan əkəllə. Bir de stabilizatorla koyulgan ilə zamanı dokundinna sinyata bilinir, reduktorla, kuhinimi bilinir, qaz plitələrəm bağ. Buram qaladı, bir de qaladın ilk alınadı bir. Qan, böyüzlər qaladı ayət ilə gələndə, üstərləri qaladı. Aşxanamızdan rəzmiyyə, zirttaşlar bir 270-lərə, 3 rəzmiyyələ də bağ. Bir de moykələrəm koyulgan ilə, qaz şişlə yuxarıda ilə. Hürmətli abunacılar və zirttaşlar, kvartiramın caylaşqan neslət ötədən bulsaq, Şol Kamatalının doğrusunda əvvəlki Olimpiya mahalləsi, hazırqı Nurlu Həyat mahalləsində 5 qavatlı binanın 5-ci qavatında 2 qanlı kvartira. Nərxana gəldən bulsaq, nərxana 2 il variantdə oladı, zirttaşlar, xalasanızlar, kredit bax, kreditini davam etdirib oturursanızlarım buladı. Əgər kreditini bəkləb alamandı sənizlə, bankada 122 milyon krediti qalqan izi yurttaşlar. Nərxinin üstündə gəlib gəlişib ola bərəslə. Kreditini davam etdirəməndi sənizlə, hazır 2 milyon 300 milyon sonuna ayına tölə batırdılar. 122 milyon krediti qalqan əsasi
En yapılı. Brezilya 2010 kalan. Halasanız kredisini devam ettirseniz olur. Halasanız maliyetçi bekleyip asanızlar ama bol adayız yurttaşla. Kuartalarımızı sasiyense yamanamız acayip. Yaxşı halatında doğru girip yaşasa bol adam. Rayonumdan gəlb buluşum ülkəmiz. Yengi doğumda həm kirpi işi. Hürmətli abonacılar köp abonacılarımız kirpi işinin bir doğumda. Sonra kirpi işi doğum. Doğumumuz. Dayanmaman gibi yenge doğumda Mestasan zor. Şehrin acayip Mestasan'a Dari Dal, Şol Kamatalar, Resinitir Bazar, Olimpiya Stadyumu hem mire onayla acayip bir Mestada caylaşkan. Dekkan Bazar'ın bir 10 minutluk yol. Hürmetli abonacılar ve yurttaşlar. Ya videomuz Dekkan Bazar'a like basık özellikle alıcılara itip barış için. Hem videomuz genel olarak tarz için. Sizlere yenge videoları takdim kılarımız. Kondan gelince hem meyye sağlık selametlik dilimiz. Yenge rol ligimizde görüşünce hayırlı kılarımız.